Bizimkilər necə çəkəcək? Gəl Ayan, gəl. Ayanın yeni ifası eksklüziv olaraq bizdə səslənəcək və gözəl bir ifadır. Mənim də çox xoşuma gəldi və Ayanı alqışlayaq. Siz də eşidin. Kismet olsa tamam yüreğimin kodunu yüreğimin kodunu yüreğimin kodunu yüreğinin kodunu açma yüreğimin kodunu yüreğimin kodunu yüreğimin kodunu yüreğimin kodunu açma Mənim də ürəyimdə Eşq adında bir hissə yanacaq Maraqlı olar özünə Həyat qəlizdir, seçim çətindir Yetəncə risk etdim Yaşamaq asan olur o zaman Parolunu gizlət, ürəyim Yaşamaq asan olur o zaman Parolunu gizlət,